Xəbər verdiyimiz kimi, aprelin altında neftçalada balıq tutan ata və 5 yaşlı oğlu su kanalında boğularaq dünyasını dəyişib. Belə ki, soyuq havada balıq tutan 5 yaşlı uşağı soyuqdan qorumaq üçün avtomobildə otuzdurub. Bu zaman nəzarətsiz qalan az yaşlı avtomobili işə salıb və avtomobil irəliləyərək suya düşüb oğlunu xilas etmək istəyən ata suya atılıb və o da boğulub. Son xəbər Az su kanalında boğulan Nurlan Əskərovun və 5 yaşlı oğlu Aslan Əskərovun fotosunu əldə edib. Həmin fotosunu oxucularımıza təqdim edirik.